Hər verilişimizdə Doğma Azərbaycanın bir diyarına qonaq oluruq. Bu dəfə də yolumuzu dağlar qoynunda yerləşən İsmailo torpağından saldıq. Qışı qardan bəyaz paltar geyinsə də, baharı çiçəklərdən al-əlvan don geyinib, dağlara, yamaçlara yam-yaşıl çəmənə bürünüb. Rəngbərəng çiçəklərə qonan kəpənəklər insanı yenidən uşaqlığına qaytarır. Qürurla dayanan dağlara baxdıqca, Qarabağımızı canları qanları bahasına almış vüqarlı vətən oğulları gəlir gözümün önünə. Mənim vətənim də, vətənimin övladları da hünərvərdir, əvəz olunmazdır. İsmailiyə çatmamış tarixi qədimlərə dayanan Tircan kəndinə qonaq oluruq. Bu kənd eramızın əvvəl 1-ci əsrdə mövcud olmuş, Alman dövlətinin tərkibində olan soğanlıq deyilən yerdə yerləşmişdi. Tircan kəndi cənubda Küklü dərəsi, şərqdə Heyvalı, qərbdə Körbulaq, şimalda isə indiki kəndin cənubuna qədər olan böyük bir sahəni əhatə edib ki, bu da təxminən 70-80 hektara bərabərdir. Eramızın əvvəl Albaniya dövlətində 26 tayfa mövcud olub. Soğanlıq ərazisində yerləşən Tircan kəndi əhalisi bu tayfalardan biri olub. Qafqaz Albanlarından yazan tarixçilər Albanların gözəl, hündür boylu, sarışın, boz gözlərə malik olduqlarını qeyd etmişlər. İsmailidayıq. Bugün Azərbaycanın Ocaman arıcısı Baba Kişi dayının qonağıyıq. 80 illik arıcılıq təcrübəsi. 80 yaşı demədim. 80 illik arıcılıq stajı. Yəni Baba Kişi dayının bu sentyabrda 97 yaşı tamam olur. Və demək olar ki, ağlı kəsəndən arıcılığına məşğul olub. Həm də bu arada deyərdim ki, Babakişi dayının, Şəkidən Osman dayının, Azərbaycanın arıcılıq tarixində də bir xidmətləri var. Zamanında arı ailələrinin kodlardan, kötüklərdən müasir arıcılıq pətəklərinə, yeşiklərinə köçürülməsi həm də bu kişilərin adları ilə bağlıdır. Yəni bu işləri görənlərdən biri də bu kişilərdir. Baba Kişi dayını təqdim edərkən təkcə Ocaman arısı deyil, həm də bir apiterapi yani bilen uzman kimi değerlendirirdim. Söhbətin qalanını inşallah Baba Kişi dayının özünə deyərik. Baba Kişi dayı, salam aleyküm. Hoş geldiniz. Sağ olun. Bugün sizinle Azərbaycan arıcılığının tarixindən danışacaq. Yani Azərbaycan arıcılığında indi bir çox veteran arıcılar var ki, sayı az da olsa, bu Azərbaycan arıcılığının tarixini yaşayanlardır. Biri də sizsiz. Sizə qədim bir peşəni nəsildən nəslə ötürən bir ailənin 100 illik arıcılıq tarixindən danışacağım. 97 yaşlı Baba Kişi Fətullayev Sovetlər zamanı arıcılar məktəbini əla qiymətlərlə bitirmiş, bu sahədə olan nadir mütəxəssislərdən biri olub. 10 yaşından atasına kömək edərək çox şey öyrənsə də, sonrakı ixtisas təhsili və şəxsi araşdırmaları bu sahədə ilklərə imza atmağa kömək olub. 1956-cı ildən sonra İsmailıda ilk dəfə arıları səbətdən yeşiyə, ramqalı pətəyə o köçürüb. 70-ci illərdə ilk ana yetişdiriciliyi ilə də o məşğul olub. Sənaye arıçılığını ilk dəfə o öz işində qurub tətbiq edib. Məhsuldarlığı artırmaq, arılara qulluq, xəstəliklərlə mübarizə aparmağın yollarını digər arıçılara da xüsusi həvəslə öyrədib. Belə fəaliyyətinə görə döş nişanları ilə təltif edilib. Həyat yoldaşı da ondan geri qalmayıb. Həyatda da, işdə də onunla çiyin-çiyinə yoldaşlıq edib. Oğlu İslam Fətullayev də atasının yolunu uğurla davam edir. Mal ilə bağlı müsabiqələrdə, yarışlarda 1-ci yerlərə, fəxri fərmanlara, qızıl medallara layiq görülür.
Hətta keçən il Babakişi Baba Azərbaycanda arıçılığın inkişafında müstəsna xidmətlərinə görə Beynəlxalq Arıçılıq Konferansında Arıçılığın Qoca Çınarı mükafatına, İslam Fətullayev isə Ən Saf Bal nominasiyası üzrə qızıl medala layiq görülüb. Bu ailə təkcə dedə-baba sinətinə sadiq qalmayıb, həm də vətən uğrunda gedən bütün döyüşlərdə igidlik göstərib. Böyük baba Fətullah 1918-ci ildə erməni qəsbkarlarına qarşı doğma kəndini müdafiə edərkən şəhid edilir. Nəvəsi Babakişi Fətullayev 1942-ci ildə 18 yaşında Böyük Vətən müharibəsində sona qədər döyüşür. Onun oğulları Hacalı və İslam Fətullayevlər isə 1-ci Qarabağ müharibəsinin iştirakçısı olur. Neçinci il təvəllüdsüz? 1924. 24-cü il. Sentyabrın 15-ci günü. Qost çırpılandı, bu tökülü, qırqacı olub tökülündə anadan olmuş. Hə, adətən o zamanın adamları bu yaşı, bu alça çiçəkləyəndə, gilas yetişəndə, belə bununla hesab edirdilər. Anama deyirdim, haç çağılmışam anadan, deyirdi qost çırpılandı. Hə, qost çırpılandı, o da sentyabrın 15-ni düşür. Allah ömür versin, inşallah 100 yaşımızda da gələrik, Allah bərabər qeyd edəyərik. Çox sağ olun. Arıçılığa nə vaxtdan başladınız? Arıçılığa elə mən gözümə açıb arıçılmışam. Burada qapımızda atam, anam gedib veçə yığıb gedib durmuşam yanlarında. Arıçılığa əsas mən eləmişəm, xanlarda o ki məktəbi qutardı. Getdim zatdan dedim ki, bəs məni oxuyub qutarmışam. Qalxozun da arısı səbətdədir hamısı, səbətdə saxırlar. Mənə dedilər ki, get, örgən gör, nə qədər arıçılığa inventar get. Neçərin var, neçə yaşayır, nə bilmə, nə, tüstü körüyü, nə, cürbəcür alətlər var da, şan çəkən, nə eləyən, hamısını yazdım, götdüm, hesabladılar, dedilər, 10 mümat pul edir. Demək ki, uşaq vaxtdan gözümüz açandan ardın içərisində olmuşsunuz. Ardın içərisində olmuş. Və nə vaxta qədər arı saxladınız? Mənim bildiyimə görə keçən ildə arınız olub. Artıq bu ildən arıya baxmamağa başlamışsınız. Yox, mən daha baxa bilmədim. Axırıncı illərdə baxa bilmədim. Yəni, belə götürəndə demək olar ki, 97 yaşın, demək olar ki, bir 90 ilini arı ilə olmuşsunuz. Baba kişi dayı, maşallah medallarımız var. Medallar müharibədə oldum da. Böyük Vətən müharibəsində. Böyük Vətən müharibəsində. Var idi, mənim çox idi. Uşaqlar da gəlirdi. İstəyirdi, o deyirdim ki, hərəsinə birini verirdim, gedin, gəzdirirdim. Neçə il müharibədə oldunuz? Müharibədə oldum, mən də bu saat, yəni deyim, 1900-neçinci il ilə bizi buradan İsmailidən piyada uzadılar, yolladılar Ucara. Deməli, İsmailidən Ucara piyada getdiniz? Piyada getdik. Oradan da Tiflis başı poizi gəldi, mindirdilər ona, getdi, düşdü Bakıda. O dəmir yol bağızalı var, bax orada. Orada bizə əspirəs su verdilər, qabacadan zəng edirlər də. Bizə bir önə su sudardılar, yemək verdilər. Yemək verdilər və? Və bizim Baxaçıqala poizini mindirib və bağızdılar zədən. Dəmir qapı dərbəndə. Hə, Dərbənddə bir aylıq təlim. Bir aylıq təlim keçdiyiz. Və birbaşa döyüş bölgəsində. Oradan da yolladılar Mazdoku. Mazdokdan müharibə gəldi, yaxınlaşdı. Başladı quruşma. Ta adam ki, müharibə qutardınız. Müharibə qutardı, vətənə döndüz. Döndü, hə. Və yenə də arı ilə məşğul olmağa başladınız. Arı ilə olmağa başladım. Gələndən sonra getdim arıçılığa məktəbini oxudum. Neçinci illərdə? 55 il, mənim neçinci illərdə. 55-ci, 56-cı illərdə. O vaxtı gedmişəm, arıçılığa məktəbində oxumuşam. Gəlib qalxozun arısını götürmüşəm. Keçirmişəm hamısını yeşiyə, səbətdən dağdan. Çox gözəl. Bu məktəbdə neçə nəfər, bir kursda neçə nəfər şagird var idi? 30 nəfər. 3 kursu idi. Özdə orada... Keçmiş nəməz kəndi olub, çox bir mədəni kətdi. Düzüldorf deyirlər oraya, düzülsü kəndi, dorf kənd deyən şeydir, bura alman dilində. Düzüldorf, hə, kəndin indiki adını öyrənərik. Dorf kənddir, hə. Deməli, kursda hə,
Hardasa 3 grup, her grupta 30 nəfər. 30 nəfər. Deməli belə çıxır ki, bir illik buraxılışda 90 nəfər arıcı buraxılıb. Evet. O məktəb, o kurs neçə il davam etdi? Yanınızdadırmı? Çox davam, çox. Biz ilə ləğv oldu. Biz okuduqdurduq. Sizdə nəvəli neçə buraxılış olmuşdu? 3 dəfə mənə nə qədər dedilər, Respublikaya görə bəsdə arıcı qutarıldı. Azaltdılar, ondan sonra sizlə ləğv oldu. Ləğv oldu. Çox təəssüflər olsun ki, o zaman ən azından bu Timliyazov məktəbinin açdığı kurs Azərbaycanda arıcılığın yetişməsinə bir xidmət eləyib. 56-cı ildə o məktəbi bitirdiniz və bitirəndən sonra bir arıcı kimi işə başladınız mı? Yəni bir professional arıcı kimi işə başladınız mı? Getdi, bu arıcılığın inventarını zadını aldım, getdim hamısı. Öz planına yox idi ki, məni yolladılar, get. Deməli, dövlətin, kolxozun xətti ilə. Kolxozun xətti ilə getdiniz və arıcılıq təsərrüfatını yaratdınız. Yaratdım, hə. İllər üzrə deməyək. Bu arıcılıq təsərrüfatında nə qədər arı olurdu? Bu sovxozun təsərrüfatında aşağı yuxarı. O yadınızdadır mı? Yadındadır. Deməli, mənim özümün elə olub ki, 80 arım olub, 100 arı da qalxozum olub. Qalxozum da 100 arı? Soğanlıqda saxlayırdım, o yastan yeri var ya, soğanlıqın yeri. Orada, ora yaxşı bal verirdim. Bir də o zamanlarda bu İsmailli üçün, hər halda siz bu bölgəni daha yaxşılanırsınız. Arı sıxlığı nə qədər idi? Çox adam arı saxlayırdı mı? Yox, onda az idi. Bir, hamısı səbətdə idi. O səbətdə, hörülmüş səbətdə palçana sonra. Belə. Gəldilər, baxdılar, dedi, bu kişi bir aradan zadı 70 kilo, nə qədər bal verir. Bir yaşı verməyənə gedək, baxaq ona, öyle. Vale. Bir qalxozun arısından bir dənə yeşik verdim, dedim, orada yeşik getirin ver. O gedin, baxın, nə form, harada diaframa, ondan sonra zadından yeşiyin dibiylə o çərçivələrin arasına nə qədər məsafə olmalıdır. Baba kişi dayı, o yeşikləri kim düzəltmişdi? O zaman üçün bu yeşik düzəldən bir yerlər var idi mi, yoxsa? Hə, bu deyilsin, Bakıda düzəldir, gedib alıb getirirdi. Bakıda? Hə, 24 çərçivəli. Bir də 12 çərçivəli yeşiklər. Bir də bir söz işlətdiniz ki, 70 kilo məhsuldarlıq. 70 kilo arının bal verdiyi vaxt olmuşdu mu ki o zaman? Yəni biraz 70 kilo işlə nə dər? Mən daha görməyəcəkdir. Deyirəm 60 top mən o qalxoza arıçılıq işlədiyim vaxtda 60 top bal vermişəm. 60 ton bal? Bal vermişəm. Deməli bu ancaq bir var tavar nə bal, bir də var ki, həqiqi bal. Satış üçün nəzərə alınan, bir də ki, arının özünə qaytarı verirdiniz, yoxsa? Yox, arı özü yığırdı öz yemin, onun qədərini saxlayırdım. Məsəl üçün, lejax üçün saxlayırdım, 20 çərçivədə saxlayırdım. 20 yox, 20-nin məsəl üçün yarsın, 10 orada. Zadın 12 çərçivədən saxlayırdım 6 çərçivə. Hər çərçivədə də 2 kilo yarım. Yaxşı, təxminən bəs bu 100 arıdan, yəni kolxozun bir illik bir il nə qədər bal verilirdi? Yəni məhsuldarlıq ən yaxşı arıcılıq bal 1972-ci ildə hər arıdan 60 kilo bal getdi. 72-ci ildə hər arıdan 60 kilo. Yaxşı balvan oldu. Bir də qayıdaq bu əvvəlki illərə. Mənim bildiyimə görə arıların bu səbətlərdən müasir pətəklərə keçirilməsində sizin bir xidmətiniz, rolunuz olur. Eşikləri gətirirdilər Bakıdan. Burada mən özümünkini özüm düzəldirdim. Mən stol eləmir. Bu qapını görsən doğrama qapılar. Bunlar hamısı mənim əlimdən çıxıb. Deməli o vaxtı bütün respublikalarda arıların bu kodlardan müasir pətəklərə köçülməsi kampaniyası getdi və siz də o kampaniyanın bir fəal iştirakçısı oldunuz. Fəal iştirakçısı oldum. Yeşik verdim ki, apar, bax, ağal, harada neçə santim. Axırda nağıl edirdim ki, məsəl üçün çərçivə ilə yeşiyin dibində 3 santimetr məsafə olmalı.
Yani böyle bütün İsmaili arıçılarına hamsi, o zaman bir hamsi gösteriş verildi. Çoğaz bir İsmaili'de de yeşil ham. Hamı geldi benimle. Sandı böyle hile diye bir var. Götürüp gidirdi daşı, mindirim maşını parırdı. Hem nümune olarak hem de mesleğet alırdılar ki yeşiğin ölçüleri. Yeşiğin arısını, hatta gidip arısının birini dağıtıp geçirdim şem. Mesela şu arını dağıtırdım, şanları bağlayırdım zaten daha çerçeveye. Aparıp koyurdum ya da ramka sebetine gel. Bu hile ben onu uşaklara çok ödedim şem. Yaxşı, sonra Respublikaya bir Varroa adlı bir gene geldi, arıçılıqda bir dövr yaşandı. O dövrü necə hatırlayırsınız? Ne deyim ki, yaşadık da. Yani bu Varroa gelen zaman Respublikada, İsmaili'de veyahut Respublikada arının ne kadar tələf oldu, ne kadar kaldı? Varatoza. Varatoz. Varatoz, onun daldan zadı geldi de, o dervanı geldi. Varatoz'u, genedim. Arını öldürürdü. Ama onun ilk gelişinde bir sıkıntılar yaşadı. Hıyla kalkozun arısından kırıldı, mençinden de kırıldı. Sonra naftalin vardı, bu Sovyet hükümetinde naftalin çok güçlüydü. Şimdi bırakırlar, gücü yoktu. Ondan tökirdim zadın altına, böyle yeşine. Arıları yıkırdım yeşi. Gedim görürdüm, ne kadar tökülü bu oraya. Özde hansarların uşaklar görmüştü, dalan deşmiştim, demir tadı. O demiri çekirdim, genelere aparıp tökürdüm, o da yandırırdım. De bu uşaklar gel görürdü onda. Başka neden istifade edirdiniz? Naftalin, sonra da bir fırın derman çıktı, ondan mı tökülü verdiler? Bazı yerlerde tembeki yandırıp verirler, koz yarpağı yandırıp verirler. Bunları siz elemişsiniz? He, tembeki verirdi. O tembeki. Bunun təsiri ne kadar idi? O genen tökürdü mü? Yok, onlar azıydı. Esas bu dermanlar idi. Bir de o zamanın bu arıçılık jurnalında, elbette o vaktiler Sovyetler Birliği'nde bu Pçilavodstvo jurnalı var, jurnal, arıçılık jurnalı. Orada da sizin bir məqaleleriniz çıxıb. Çıxıb orada. Yani demeli sizin təcrübəbizdən nəinki Azərbaycan, demək olar ki bütün seri faydalanıb sizin təcrübələrinizdən, məsləhətlərinizdən. Bu jurnallarda həmin məqalələr nə barədə idi? Onu xatırlayırsınızmı? Hə, bu barıya baxmaq, nə tər eləmək, müalicə eləmək, ondan sonra nə tər inkişaf elətdirmək, hamısını var idi, yazırdım. Mənim oğlumu bir il Leningradda idi. Sonra gedir, onun bir qonşusu olur, arıçı olurdu. Gedir onun yanına, deyir ki, görün bunun arısı veçə verir. Deyir, sənin işin yoxdur. Sadəcə o deyir ki, istəyir ki, ağacı kəsə yıxa. Veçə yavaş-yavaş ip bağlayır, ağacı yavaş-yavaş yıxılır. O deyir, yox, gərəkdir. Gedir oradan şey zad edir. O veçə olan zadını işarır. Bu da gəlir, orada da aşağıda da qurur zadı. Yeşiyi, çərçivələri, çərçivələri də şərbət vurur. Gelir tökülür şerbetin üstü. Hamısı arı yağılır orada, böyle o benim metodum. Baba kişi de bir de sizin gözlerinize illerle bal sürtmüşsünüz. Yani o doğru. Olur, süt çıvırmışım. Neçe gün vururdunuz? Yoksa bunu haotik? Yok, dediler ki ne bileyim, gözde biraz zat olanda, kızartı zat olanda biraz suya, az suya katırdı ama. Üçe bir suya. Yani bunu bir 10 gün ard ardınca yoksa herden birden? Herden birden eylemiş. Herden birden. Hı. Ama demek olar ki illerle bunu eylemişsiniz. İllerle eylemiş. Ona göre de maşallah olsun 97 yaşta bir faydası olur. Bu veriliş hayırlı olsun, uzun ömürlü olsun. Daima gelesiz mesela için burada söhbət edeyim. Baba kişi dayı çok sağ olun. Çok sağ olun sizin. Allah ömür versin. Amin. Düşünürüm ki 100 yaşınızda gelip Allah koysun. 100 yaşım tamam olanda süt çağıracağım.
eski Azərbaycanımızın bütün bölgelerinin balı var mı? Hə? Bəs Qarabağ balı necə var mı? Tezliklə o da olacaq. İnşallah. Gəldim Şahbala, yedim ləzzət alağına. Burada deyibləri, bal tut, barmaq yana. Aldım, getdim bala bala. Cənab Boyd nənə, indi sizdən başlayaq. Neçinci təvəllüdsüz? Deməli 34. 1934-cü il. Və Babakı 55'də da buraya gəlmişəm. Ondan bəri işləmişəm bu çağatı. İndi 10 ildir ki kəsdim. 55'də bura gəlmiş, indi 55'də ailə həyatı qurmuşsunuz. Bəli. Və arıçı yoldaşısınız. Bəli. Həm də arıçısınız. Yəni siz də hələ işləmişəm də. Sovxoz vaxtı arıçı kimi işləmişsiniz. Bir xanım üçün bu arıçı olmaq, arıçı yoldaşı olmaq çətin deyilmi? Yox, işte daha işin çətini de olur, rahat olur, yox. İşte daha. Siz hansı işləri görürdünüz? Babakı dayıya hansı işlərdə kömək edirdiniz? Yoxsa maşın onda əllə fırlayırdı, maşını yıvırırdı. Suyunu gətirirdim, balını kəncəliyirdim, ne bilim daha. Keşiklərdə daşıyıb gətirirdim çərçivə zat. Belə işlərdən də eləyirdim. Özünüz ayrıca bir təsərrüfata baxmışsınız mı? Yox, mən ayrı təsərrüfata. Həmişə bərabər işləmişsiniz? O nə eləyim mən də indi. Şikəst olandan sonra atmışam. Allah sizi həmişə bərabər eləsin. Deməli, sizin ailə həyatı qurduğunuz artıq 66 il. 66 il bərabər yaşayırsınız. Siz də xoşbaxt olasınız, çoxlu yaşayasınız. Üç müharibə görmüşsünüz. Yəni bu həyatı da yaşamışsınız. Bəli. Allah şəhidlərimizə rəhmət eləsin. Allah sizdən razı olsun. Allah köməyiniz olsun. Daha biz görmüşük, qalanlar görməsin. Bu cavanlar daha xoş gün görsün, xoş vaxt olsun. Nəvələrim hamısı. İslam bəy, salam aleyküm. Əvvəlcə sizi bir tanıyaq. Aleyküm əsəlam, xoş gəlmişsiniz. Mən İslam Fətullayev, İsmailiyyə rayonu Tirzan kəndində fərdi sahibkarlıqla məşğul oluram. Arıçılıq bizim baba məsləkimizdir. Babamızdan qalma bir məsləkdir. Əvvəlcə kəndin bir Tirzan kəndində xoş gəlmişsiniz bir daha. Kəndin tarixini bir balaca istərdim ki, nəzərinizi cəlb edeyim. Bizim kəndimiz Azərbaycanın qədim yaşayış yerlərindən biridir. Kökü tarixi gedir, bunun antik dövrə çıxır. Bu kənddə bir çox məşhur insanlar olmuşdur, gəlib gedilmiş səyyahlar olmuşdur. O cümlədən böyük rus şairi Lermontov bu kənddə 1837-ci ildə qonaq olmuşdur. O Qafqazı səyahəti zamanı ona məsləhət verirlər ki, siz qədim Tirzan kəndində olun, Şirvanın adət ənənəsi ilə orada tanış ola bilərsiniz. Şairin gəlməsinə də burada ziyafət hazırlanıb. İndi mən bunları qısa olaraq belə xatırladım. Həmin ziyafətdə şairə Aşıq Oruz, səhv eləmək üçün Aşıq Oruz, Aşıq Qərib dastanını danışır. Evet, qeydlərini aparır. Lermontovunda
tercümesi Rus general olur, elə bir şey, Rus dilini yaxşı bilen İsmail Bey Kurtkaşinski olur. Onun vasitəçiliyi ilə tercüme elədiklərin qeydiyyatını aparır. Ve şahar getdikdən sonra da Aşıq Qərib poeması, bu Aşıq Orucun danışdığı əsaslar üzrə, apardığı qeydiyyat üzrə o poemanı yazır. Deməli, bu kənd Azərbaycan qədim tarixi malik kəndlərindəndir. Bu kəndin adı Tircan haradan götürülüb? Kəndin əvvəl adı Pircan olub deyilənə görə ətraf rəvayətlərdən biridir. Həqiqətən də belədir. Meşələr hamısı qəbirsanlıqdır. Onların üstünü oxumaq olmaz. Açıq hava altında demək olar ki, bir tarixi bir sənət əsəridir. Bir pirlər diyarı. Pirlər diyarı. Bəli. Sonradan bu kənd üçüncü dəfədir yerini dəyişib. Olan məlumatlara görə Tircan sözü bəzən belə yoxdur, Tercan, yeni kənd. Yəni o kənd sürüşəndən sonra üçüncü dəfə bura gəlibdi. Tircanın elə bir yeni forması, yeni Tircan da belə Tercan. Hər halda oxuduğumuz mənbələr görə belə istənir. Bəzi yerdə deyirlər ki, Tir ərəbcən tərcümədə güclü can deməkdir, çox insan yaşadığı yerdir. O vaxt Lermontov bura gələndə kəndin əhalisi arasında 1000 nəfərə yaxın olubdur. İndi danışaq bu sizin nəslin bu kəndin tarixindəki rolundan. Əlbəttə uzaq tarixdə bəzi şeylər unudula bilər. Amma bu yaxın tarix üçün. Bildiyimə görə bu kənd erməni soyqırımlarında, 1918-ci il soyqırımlarında bir müqavimət yaratmış kəndlərdəndir. Bu haqda nə deyərdiniz? 1918-ci ildə erməni qəsbkarları belədir. Gəlib Şamaxda insanları camiyə yığıb 2000 adam birdən diri yandırıblar. Bizim qonşu kənd vardı, bizim kəndə yaxın qonşu kənd, erməni kəndi. Ermənilərin bu yerdə qərargahları orada idi. Bizim insanlar da onlara qarşı müqavimət göstərib. O Şamaxda ölənlərin bir intiqamı almaq üçün də onlardan qarşı vuruşublar. Sonra ermənilər oradan bəri gələndə, bu istiqamətə gələndə bu kənddən heç ermənilərin qabağından qaçmadılar. Yəni, yaşlıları, qocaları, qadınları yuxarı dağ kətlərinə çıxarırlar. Kəndin əsas əhalisi qalıb, müqavimət göstərib. Kənddə o zaman təxminən nə qədər əhali olub? Təxminən deyilənlərə görə 1000 nəfərə yaxın. 1000 nəfər əhalidən 360 nəfəri belə də şəhid. Müqavimət içində? Hamısı müqavimət göstərmir. Bəzilərin burada qaranlıq da elə deyirəm bir yer var, kəndin arxa hissəsində meşəli yerdə. İnsanlar deyir, diri toplayıb orada diri halda qətlə yetirib erməni qəbirçiləri. Hətta sonradan bizə köməyə gələn qardaş yardımına gələn Türk dövlətinin əsgərləri, Nuri Paşanın Qafqaz İslam Ordusunun əsgərləri çox qəhrəmanlıq göstərdilər. Onların da burada meşədə indi belə qəbirləri var. Sovetlər Birliği dövründə gedib qəbirləri ziyarət eləmək qadağan olunmuşdu. İndi arxiv sənədlərdən çıxarılır və köylü insanların xatirələrinə görə insanlar gedib o yerləri qoruyub saxlayıblar da qəbirləri unutmurlar. İndi inşallah yaxın gələcəkdə o qəbirləri abadlaşdırmaq belə fikir var insanların. Bildiyimə görə sizin babanız da həmin müqavimətdə şəhid olub. Bəli, mənim Fətullah babam da deyib, mən kəndi qoyub çıxmıram və nəticədə atışmada həlak olub. Oğlu babam da deyib, babamın atası deyə. Sonra babam xəbər tutub bundan, gecə gəlib görür ki, ermənilər kəndi işğal eləyiblər, özləri üçün atırıb, şadyanalıq keçirirlər. Götürüb o babamın, yəni atasının cəsədini aparıb yuxarı Tağlabiyan kəndində dəfn edildi. Sonradan da yəni müqavimətdə təxminən nə qədər kənd şəhid verib? 360 dənə ümumi şəhid var. 360 nəfər şəhid verib. Bəli. Babanız da onların arasında. Babam da onlara daxil olmaqla 360 nəfər şəhid verib. Kəndin bir müqavimət təşkil etməsi özü bir qəhrəmanlıqdır. Yəni şəhidlərimiz olub. Allah rəhmət eləsin. Rəhmət eləsin. Sonradan da atam belə deyədi. Böyük Vətən müharibəsi iştirakçısı siz gördünüz. Birinci Qarabağ savaşı başlayanda mənim böyük qardaşım Fətullayev Hacalı ixtisas mühəndisi idi. Onun o vaxtı institutlarda hərbi kafedra var idi.
artilleriye kurtarmıştı. 2 yılda hemen o Ermenistan'ın Leylinkan şehrinde hərbi xidmətli olmuş, zabit xidmət eləmiş. Sonra onun çağırış gələndə dedi ki, mən gedirəm və o vaxt müharibədə Fətullah babamızı, hansı ki soyadındaşdığımız babamızı ermənilər öldürüb 92-ci ilin mayın 7-sində gedirəm müharibəyə. Deməli Fətullah baba ermənilərlə döyüşlərdə şəhid oldu. Ondan sonra baba kişi dayı Böyük Vətən müharibəsində almanlarla vuruşdu. Və Fətullah babanın nəticələri yenə ermənilərlə döyüşdə iştirak edirdi. Sən və qardaşım, böyük qardaşım. Böyük qardaşımız Hacağa. Mən düşünürəm, sizə sən deyə bilərəm. Buyurun, əlbək. Belə çıxır. Bəli, elədir ki, var. Yəni, elə sizin özünlə deyil, xan bəlim. Biz cəhbədə tanış olduq. Orada biz aramda bir boş vaxt olanda mesela arsılar haqqında bir müzakirələr aparırdıq. Yəni mən deyirdim ki atam arsıdır, sizin də rəhmətli dayınız arsıla məşğuldur. Yəni bizi bu bağlılıq o vaxtdan bir-birimizə bağladı. Və bu gün burada oturmağımızın səbəbi də birbaşa odur ki oradakı görüşümüzün nəticəsidir. Bəli, o cəhbə söhbətlərin nəticəsidir. Yəni orada bir məsəl orada qərar verdik ki salamat qayıtsaq, inşallah, mən dedim, mən bu arışanın istehsalına başlayacağım təxminən 94-cü ildə. Sizin nəslin arışılıq tarixi, yəni haradan bu arışılığa başladınız? Yəni, mənim babam, Səlim babam, atamın atası, demək, o vaxtı insanlar belə yaşayırdı. Yaz dönəmində mal heyvanları biraz cənub bölgəsinə, rayımızın cənub ərazisinə aparırlar. Şey, otarmaq üçün. Orada vaxt insanlar gedib müəkkəti özləri üçün yaşayış yeri tikirlərmiş, qalırlarmış, müəyyən bir ay, iki ay, sonradan yuxarı köç edilərmişdir. Beləcək, bütün o vaxt insanlar elə olub, bağ evlərində yaşayırlar. Və orada atamın dediyinə görə nənəm, hürü nənəm, elə bir ki, camışların o balası üçün qarağac ağacının yarpağını gedib qırıb gətirilərmiş ki, nəsə onu yeyəndə hansısa bir bağırsağında nəsə olmuyormuş da, böyəmi xəstəlilərə qarşı bir davamiyyəti artırır. Dörd qadın olub, beçə gəlib bunun gətirdiyi o qarağacın yarıq şələsinə, həm də başının arxa hissəsinə belə qonubdu bir beçə. Hətta qadınlar bəzi bir panikə düşüb qaçıblar. Sonra da bir qadın olub, deyib ki, qaçma da bu, yəni, ilahinin bir qismətidir. Sonra təsadüfən babam gəlib çıxıb ora, yavaş-yavaş bir belə ağızdan yarpağı ilə sirib, veçəni yığıb ağaca gətiribdi. Sonra üstdən qısa bir müddət ərzində babam buradan, bizim kətdən o vaxtı 6-cı bazar günləri bazar Baskal qəsəbəsi var. Bizə qonşu bir yaşayış məntəqəsi böyük. Orada bazar təşkil. Bazara gələndə meşədə bir MPC tapır. Belənçi ilə arıçılığın tarixi bizim nəsildə qoyulubdur. Və arıçılığa başlayır. Arıçılığa başlayır və arı saxlayır. Özündə arısı olur. Sonra kalxoz qurulanda da bir bilmək olar mı? Tutaq ki o vaxtı arıçılar kimlər arıçı sayılırdı? Onların təxminən nə qədər arısı olub? Yəni bu vaxtda bir bilgi var mı? Babam varsa öz arısı olanda demək 28-ci arısı olub demək. Sonra müharibə vaxtı hətta deyir gəlib o üsüz ki ağır vergilər qoyulurdu insanlara. Kimin bir qoyunu varsa iki dəri alıb, nəyini. Babam söhbət edir ki, biz yaxşı məhsuldarıq var, gəldilər, hamısını yığdılar, apardılar. Özümüzü qoymadılar, bir qaşada qalsın beləcəyinə. Bal apardılar. Bal apardılar, ki, hər şey vətən üçün, cəbhə üçün bu nöqtəyə nəzərdə. Sonra atam da burada onu da deyim ki, bu ənənə sizdə oradan gəlir. Təkcə o zaman Səlim babamız deyil. Onu da burada xatırlatmaq yerinə düşər ki, baba kişi dayı da bu son 2. Qarabağ müharibəsində cəhbəyə 1000 manat kömək elədi. Bəli. Yəni pensioner adam üçün 1000 manat kömək eləmək bir vətənpərvərlik nümunəsi sayıla bilər. Bildiyimiz kimi artistlər ümumiyyətlə heç bizdə yox respublikada bu 2. Vətən savaşında çox aktiv iştirak edirlər bütün bölgələrdə olan artistlər.
döyüşen ordumuza, silahlı güvvelere, ister maliye bakımından, ister artılı məhsulları bakımından kömək edildiler. Biz de o nedenle koşulduk. Yani teşebbüsü ben kaldırdım. Bir neçə fəal artısımız buna koşuldu. İki dəfə biz cəbhəyə qabılaşdırdıq, yola saldıq. Evə gəldim, atama deyməyə getdim. Sonra işçi, bəs görsənmirdin, haradaydı? Bir iki gündür dedim, bəs belə-belə bir iş görür, dedi. Dedi ki, mən də yardım eləmək istəyirəm. Dedim, lap yaxşı. Saatdı, dəftər səsinin arasından getdi, baxdı. Dedi ki, 1000 manat mənim adımdan apar silahlı qüvvələrin yardım fonduna pul götür. Bu arada deməli Səlim babadan arılar sonra keçir oğluna. Oğluna, baba kişi dayıya. Təxminən 56-cı ildə. 56-cı ildə. Yəni 55-də belə deyildi, gəlir onda ata, babamın arısı olar. Atam gəlir, daha doğrusu işləyəndə həm atasına kömək edirdi arı işlərində. Sonra kolxoza o vaxtı belə xanlar rayonunda artçılıq məktəbində oradan belə bir indiki Göygöl rayonunda Göygölənə və artçılıq kursu var. Kim istəyirsə cavan kadr istəyirdi. Yəni o kolxoz rəhbəri də atamı məsləhət biliblər. Əvvəlcə babam etiraz edib ki, sənlə çətin durumda yaşamaq çətin işləmək lazımdır belə. Yəni ona baxmayaraq atam da yeni ailə həyatı qurmuş adam olar. Hətta o birinci qardaşım təzə dünyaya gedir. Və gedir oxuyur. Məktəb, bir il yarçılıq məktəbdə. Bir illik kurs. Bir illik kursu oxuyur. Özü gördü ki, qırmızı atistatla qutarır ona, fərqlənmə diplomuyla atistatla qutarır. Ondan sonra 56-cı ildə gəlir. Həm babamdan qalma arıları, həm də deyir ki, mən bu arçılığı qurmaq istəyirəm də beləsinə deyə. Və buna kolxozdan maraqlanırlar, çünki kolxoz oxudu bunu. Göndərirlər Bakıya invertor da alacağım. Hesablatları nə qədər o vaxt normativlər vardı. Yəqin ki, yaxşı bilirsiniz, hər ara ailəsinə invertor nə qədər olmalıdır, nə bu bal çəkən maşınıdır, obislərlə alıb gətirirlər və kolxozun arı təsərrüfatını atam qəbul edir və başlayır. Qəbul edir, yoxsa yaradır? Yox, qəbul edir, ancaq arılar səbətdə olur, primitivs. İlk dəfə bu bölgədə arıları ramkalı pətəyə atam keçirir. Və biz yadıma gəlir xatirimdə ki, biz hətta mən 3-cü sinifdə oxuyurdum, 73-cü ildə biz o mumdan analıq gözləri düzəldirdik. O vaxt biz Gürcistandan gəlirdi, damazlı arılar, hər bir axın. Yəni bu, onu heç kim bilmirdi o vaxtlar üçün, 73-cü ildə heç kim bilmirdi. Yəni atam o vaxt onun məşğul olardı. Ana yetişdirməyə. Ana yetişdiriciliyinə məşğul olardı. Bəlkə də Azərbaycanın ilk ana yetişdirənlərdən biri. Bəzən mən ona konferansda deyənlərin, bəzi insanlar ki, ola bilməz o vaxtdır. Deyim, baxın, mən uşaqımı əlimlə düzəlmişəm. Deyim, bax, 9 mm şal, o taxtan ölçüsü də yadımdadır. Konusa bənzər belə şablonlar düzəldirdi. Qaynar, əvvəlcə soyuq suya salır, sonra mumun birinci dəfə. İndi onun daha bir müasir üsullar çıxıb. O vaxt üçün o, yəni, göstərməyən bir iş idi, belə demək, əgər mümkün olarsa. Yəni, oxuyub, təhsil alıb gəlmiş adam, biraz primitiv arçılığa yox, sənaye arçılığa istiqamətdə başladı işin qurmağa və nümunəvi göstəricilər də göstərdi. Buna görə dəfələrlə ona döş nişanları verilibdi. Belə də iki dəfə, hətta üç dəfə, üçüncü gedməz, Sot şəhərinə, polsuz hökumətin hesabına pütövqaları verilib gedib istirahat eləmək. Göstərişlərinə görə, ya, sonra biz Rusiya köyünə Sovetlər Birliyi dönəmində bildiyimiz kimi arçılıq jurnalı çıxardı
Ve onu bizim yani. 53. ile 50. nakrından indi saklayır atam olarak. Damda dururlar hamısı. Evet, okuyordu, abone olurdu. Bir nisip orada meqaleler çıkmıştı onun. Ve Rusya'nın başka yerlerinden bize təcrübe mübadiləsi için açılar, məktub yazırdılar. Öz praktik təcrübələrini bölüşmək için. Yani biz de vaxtlar bu artçılıq bizim qanımızı işlemişti. İndi atam artçı olsa da əsas arxa cəbhədə biz işləyirdik. O balın emalı, qablaşdırma, araya qulluq olan zaman kömək eləyirdi valideynlərimizə. Anam da elə bir şey ildə yarım ştat artçı köməkçisi gedirdi. Yani ailəliklə orada işləyirdi. Hətta şəhərdən daim uşaqları, qohumlarımız gələndə də o bal sezonunda onlar da hamısı işləyirdi orada, bizə kömək eləyirdi. Vallahi mən onu deyərdim ki, bu Babakişi dayının fəaliyyəti təkcə sizə yox, bəlkə də İsmaili arıçılarına, bəlkə də bütün bölgə arıçılarına bir təsir eləyib. Yəni, onun yetirmələri olub, deyərdim. Mən bir mum emalçısıyam. Bir söz deyim ki, tutaq ki, bu İsmaili bölgəsindən heç vaxtı aşağı keyfiyyətli mum gəlmir. Həmişə də yəni, mənə elə gəlir ki, bu Babakişi dayının zəhmətinin nəticəsidir. Yəni, öyrənənlər bundan öyrəniblər və mumu təmiz emal eləməyi bacarırlar. Yəni, bəzi bölgələrdən görürsən, aşağı keyfiyyətli mumlar, yanmış mumlar, amma çox belə müsbət aldı ki, İsmail bölgəsindən bu mumlar gəlmir. Şükürlər olsun. Xan müəllim, hər bir şeyin kökündə nəzəri biliklər durur. Nəzəri biliklərə yiyələnmədən praktikada neysə tətbiq eləmək olmur. Yəni, atam da bir oxumuş arıçı kimi, yəni nəzərinin bildiyi kimi üçün bizə çox insanlar müraciət edirdi. Həvəskar arıçılar, arıçılar başlığı. Yəni, heç kimi o neyisi əsirgəmirdi. Həmişə düzgün tövsiyələrin verdi, belə eləmək lazımdır. Bəzi arıçılar var ki, mumu gətirirdi, qapqarı idi. Biz soruşurduq ki, ya bunu yüksək temperatur dərbisən, yadıma gələdi, xatirimdə ki, bir gətirir ki, biz o, dəmir boçkada. Sonra atam gətirdi, ədəbiyyatı qoydu ki, baxdı, kitabda yazır ki, dəmir boskada eləmək olmaz. Dəmir balı rəngi qaralır, misdə olanda yaşı rəngi çalır. Yəni, bu kimi şeylərdə həmişə tövsiyələrin kimdə səkçisi eləmirdi. İnsanları əlindən tutub, belə deyə, o təməl pətəki nətəri indi asandı, hər cür şərait var YouTube-da, sosial şəbəkələrdə var. O vaxt çətin idi, belə deyə, televizorda yox idi çox adamda. Yəni, bir-bir gəlmək, uzaq məsafələr qətilib gəlirdi. Bəs onları hər dəfə başa salmaq, çərçivəni belə qoysan, bunu oraya yapıştır, belə yapışdırırsan, yəni həqiqətən çətin bir iş idi. O ağır belə deyir, məsuliyyətli işinlə vaxt tapıb onlara kömək eləməyi, yəni özünə bir borc bilirdi. Biz də belə deyək, mən də 96-cı ildə artıq o şəhər həyatı məni sıxdı. Qayıtdım doğma kəndimə. Fikirləşdim ki, mən arıçılığa başlayacağam. Əşi, burada bir sual verim. Babakişi dayının elədiklərini nə səviyyədə davam etdirə bilirsən? Yəni, sən də onun kimi nəzər eləyib öyrənmək, tətbiq eləmək, kimlərəsə öyrətmək anlamında bir işlərin varmı? Demək, mən arıçılığa başlayanda mənim praktik təcrübəm var idi. Nəzəriyyəm, belə deyək, zəif idi. İlk mənim diqqətimi cəlb eləyən, bizdə atamdan qalma zəngin ədəbiyyatı var. Yəni, bir kitab tapdım, rus dilində, arıçılığa yeni başlayanlar üçün. Arı xəstəlikləri haqqında belə oxudum, diqqətimi cəlb. Sonra mərhələ-mərhələ başladım qış aylarında, arıçıların beşər vaxtı kitabları oxuma, mütahilə eləmə. Və gördüm ki, bəzi şeyləri yenə çətinlik çəkirəm. Özümə plan tutdum, bilə-bilə. Elə bir sanki özüm-özümə sual verirəm və o cavabını axtardım ədəbiyyatlardan. O vaxt da qeyd eləyirdim. Hətta mənə bir bəzilər, İrad Tonci bunu haradan oxumuşsan, deyirdim, misal üçün, İorşin kitabı 74-cü ilin çapı filan seyfə. Beləliklə, bu qədər yəni. Bu qədər. Yəni, hər bir insanda bir öz sənətinə sevgi olmalı. Sevgi olandan sonra insanda bir inatçılıq yaranır. Çalışırsan ki, nəsə onun bir incəliklərini yiyələnəsən. İndi nə qədər yiyələnmişəm, bunu yəqin ki, zaman göstərir. Qaldı cavan arıçılara, mən rayon İsmail arıçıları mənə özlərinə bir axsaqqal kimi seçiblər. Bütün tədbirləri demək olar ki, təşkilatçı mənim. Ayda bir dəfə də hər ayın axırıncı, 6-cı günü arıçılarımızdan görüş keçirdirik. Yəni, son zamanlar bu pandemiyə əlaqədar olaraq kütləb eləmirik.
evveler kütləbəliyirdik. Kimi ne maraqlanır, növbəti görüşümüz ne haqqında olsun ve Respublikanın qabağcılı artıların, avadanlığı sesi alınan firmaları, şəxsləri belə deyək, başdan söz olmaqla söz dəvət eləmişik dəfələrlə rayonumuza. Hətta başdan mənə zəng eləmiş Amerikadan belə bir mütəxəssis gəlib, demişim göndərin görsün, təşkil eləmişik rayondarçılarımızın görüş təşkil eləmişik, keçirilmişik. İndinin özündə də yəni telefonumuz susmur demək olar ki, ehtiyacı olan zəng eləyir, soruşur, bacardığımızı əsirgəmirik deyirik. Yeri gəlmişkən bu xanım qız da Hacağa bəyin nəvəsidir. Elə mi? Bu kiçik xanım. Bəli, mənim böyük qardaşımın nəvəsidir. Nəvəsi Allah saxlasın. Mehri xanım. Özü təqdim edir. Mehri xanım. Mehri xanım, siz böyüyəndə nə olacaqsınız? Həkim. Həkim. Çox gözəl. Bəs arı saxlamayacaqsınız. Yoxsa arılardan qorxursunuz? Qorxursan, hə. Bəlkə o vaxtı kimi qorxmadım. Amma ki, ola bilərmi ki, təkcə həkim deyil, həm də bir apiterapiya həkimi. Yəni, balla cəmaatı müalicə eləyəsiniz. Eləyəcəm. Eləyəcəksiniz, hə. Çox gözəl. Allah saxlasın. Hörmətli tamaşaçılar, İsmaili səfərimiz də başa çatdı. Düşünürəm ki, növbəti səfərlərimiz daha maraqlı olacaq.